Hər kəs salamlayır əziz dostlar və izləyicilər. Kanalda xoş gördük. Samir ilə bu oyuna 3 nəfərlə oynayacağıq. Təzə güncəlləmə gəlib. Bu nə idi o? Fişəng zad artırıblar eləyiblər. İndi çalışacağıq biz də. Görək fişəng qabağımıza çıxacaq ya çıxmayacaq. Çıxsa super olardı. Siz də öz növbənizə like vurun, comment yazın. Bacarığınız qədər maksimum paylaşım edin. Biz də çalışacağıq sizin üçün maraqlı olsun. Tullanaq. Yox hala. Promo çatanda. Aa, tullanmışam ki. Tullandım mən də ya. Xərtdə tullan. Pasana tullar və ya. Bilmirəm. Gələn olsa da olmasa çatmamış. Hara getdin ha? Ora çatmadım, bu yana düşdüm. Şməzən həsən. Gələn. Onda arxaya gedək də, gəl arxaya daş. Mən yanlış. Mən düz xat üzrə yerim də. Altı x slot tapdım. Tez silah tapın, mən siz silah tapın. Ala silahdan başqa любой şey tapmışam. 4 x da var burada. Hər şey tapmışam, silah yoxdur. Təsəvvür ki, 3-cü level şiləməcən tapmışam. Şey edəm, bronzet, sumkaycən tapmışam. Doğrudan? Silah yoxdur amma. 2-ci level burada bronzet var. Dörd x var burada, götürürüm sadece. Götürürüm. 24 tap. Məzələmə. Gəl 6 x verim sizə. İkinci level bronjet var burada. Əsas şiləm tap gəl, burada bronjetlər var. Burada şiləm də var, yəni narahat olmaya bilər. Maske götür yani. Götüreceğim. UMP taptım. Ne yaxşı. Ben burada evlere ve onlara bakım yani. Sen maske götürme. Bu şeylərə baxmırsan, o xarabalıq kimi yerlərdir. Yox, mən buradayım ancaq. Tabi yanlıyım. Hə, ora baxmışam. Or, gir bax, gir bax, içində hər şey var. Bir işləyim. Sturucu tapdım, sniperçü. Atılla, ehtiyatda ol. Mini var, qaqa burada. Şey var. M24 tiram var, deyə mini var. Hə. Nə də adam? Şiləm zat deyirdin, 4x deyirdin, nə deyirdin, hanı? 4x məndə, səhətən şey də götürdüm. Şiləm, ikinci level. Hə, gördüm, gördüm. Sonra şey deyəm. Mənə güllə lazımdır. Nə gülləsi? Yəmən, 5-6. 40 dənə varım, dəyişək. Bölüşək. 30 dənə, dəmə qəzində olan gülləsi. Məndə də 30 maqazin, 30 da belə var. 15 tane var. Şeydə qaçırlar. 15 tərəfdə. Amma... Hə, ancaq sən vura bilərsən onu. Şeyim yoxdur. Nəyin? Turbeyim yoxdur. Nə yoxdur? Gəl, 6x var məndə, verirəm sənə. 4x verdi, 6x. Hə? Gəl. De, burada da bir dənə də 4x var. 6x verim, 4-ü. 4-ü verir. Al, bunu da. Şey deyə, məndə mini deyə, 6x lazım deyil axı. Deyə bura pəncərdən bax. Verəm. Gəl. Məndə minidir, yəni 6x ehtiyac yoxdur.
De pəncərədən bax, 345 saat tərəfə. De görürsən qaçırlar. Yaxşı. 350 hatta. Evlərin yanındadır. De görürəm. Hə. 350-də göy bina var, ay 2 mərtəbə. Hə. Dedi bu tərəfdən çıxdı. Maşın yanında. Bir dəfə də vurdum. Hə, orada. Gördüm. Maşın patladırım. Ahara patlarım, gülləmiz qalmayacaq. Hə, gülləmiz yoxdur, neyəsən? Biri tutdu deyəsən. Ay, düz arxasından keçdi. Hardadır, hardadır? Keçdilər şeylər, sağa keçdilər, baxdan arxasından. Birini görürəm. Getdi, yey, getdi qızı, bunu avramayacaq yalnızda. Qrub yanı. Ha? Yalnızdadırlar. Yalnızda, hə. Neyindir oğlum? Ola. İçəri adam girir, o görmə, deyil mi? M416 götürdüm. Götürdüm. Çıxar var bu. Deyəm, mən də gəlib götürəm, buna öldürüm. Gəldi səkil. Yox. Yarı öldürməm, yıxmam. Mən heç kim yıxmamışam. Hə, obrisi yıxmışdı. Skar götürəm. Qalqın çıxılları, pəncərin tulları. Gəldi yenə. Görürsən kimsən sən? Yox, burada iki nəfər ölüb də. Birini mən öldürdüm, biri də botlar da, başa düşünəm. Nəysə var idi? Hə, skarı götürdüm. Arxaya geyirik, qaqa, şey deyək, qrub eləyək. Bilim, bilim. Deyək, geyir maşından, 345-də şey. Çatın vuraq. Niyə, şeyin vuraq. Maşın vuraq, heç olmaz. Olan maşın? Getdi qıq, qrub gəldi. Gəllər ha, gəllər bura. Bura gəllər? Hə. Gəl. Hədə yol biz bu tərəfdən dax. Təxmansı. Tez ol, tez ol. Tez ol, yanladılar aşağıda. Ola düşdüm, lükka deyəm. Gedirlər. Gülləm yoxdur. Maşın götür. Mənim də 30 gülləm var. Getdilər ki... Gəbirəm, səbirəm yetməli, gəbirəm. Getdilər, çatdırmadıq. Masket var mənim. Gəl, yanındayım. Çıx dağın üstünə sonra mı saxla? Gəl. Yoxsa 5 saat dağ çıxacaq. Deyəm. Kontrol 1-i bas. 2, 3. Hə, sən. Bura ləzzət edir də sana. Qarşı qıda oturur, gəl. Bura gəldilər, hadi insanlar. Bayaq mən gəldiyim yerdə. Buruşun. Kim gələcək? Heç nə yoxdur. Ha, burada olublar, ey. Burada mən olmuşam. Sağ olmuşsan. Gəb yanım, gəb yanım. Başını götür istəyəm. Nə maşın? Motosiklet tıxı. Gülləmiz qalmır, hala, əsas güllədir. 30 gülləm qalıb cəmiz. Alı kimsə atır mənə. Sənə? Hə, arxdan vur. Üzü sınav gəlir. Gördüm. Haradadır? Ama.
Təxmin Düz sıra. şeydi bak. 65 tərəfdəydi. Yuxa çıxdı. Hələ çıxdı. Bir daha başına koydum, yıxdım. Bu yana da biri var. Birini koydum. Uzaqda yaxın. Düz geyirəm mən. Düz onun arxasında deyil. Gördüm. İki dən vurmuş ama canı yoxdur. Uzağım onun arxasında yer. Öldürdüm. İkisi de öldü. Go go go. Cum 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 üstüne. Mini sadı var deyisi onun. Mini mende de var. 3 kill verdi ki. Skarı var. Gel şey götür. Killi artıram. M4'den 6 var götür. Ha? Ne yok? Tutacak. Tutacağı var şimdi. Güllü yok diye kaka. Sen baktmamsın ha? Ayrıca cülle veririm sen cebra. 500 lira cülle götürmüşüm cebra. Mezar ne var sana? Sana. Sen kok. Oh. Yok. Suka. 51 tane bu cülle sana götür. Sen de göster ha, ben de göstermiş. Ne yenir sana ya Aykara? Ne yenir? Ah. Cülle veririm sen yine. Ha ver, 80 öncülləsi var. E, of 80 öncülləm var. Mən şey verdim. Oradan tık. Oradan mı? De. Hadi. Neyse, onu vursan. Öldürdüm. Bütün o gazını boşalttım. Mənim canım dalmayıb. Mikroq da gələcək. Hə, mənə güllə də verəcəkdi. Mənə verəcəm. Sən gəlin. Hə, hə, yanda mənim. Çəbə güllə atdım. 70 da atdım. Nə qədər oldu sən? 112 dən, pahalı bəs. Bir dən mən can yiyim. Şey, ne dağdı? Enerji çıkınız adım var. Ha, öleyim. Ha? Yok yok varım. Öleyim. Yok yok varım. Derman olsa bir tane içsem ise pis olmaz. İki tane de biri ahır kestirdi bir tane de şey. Adrenalin. Ha, yok bir tane de şey var daha değil. Ha, yokum da enerji çıkınız adım. 5 tane enerji çıkın var. İki tane de var canım. Tez gel. Tez gel. İki tane de enerji çıkın var. Veriyorum beni sen. Tez gel orada bug var onu götürür ya da vakti lazım. Ne oldu abi? Abi sağa taşır ki oğlum. Ne? Xarab oldu oğlum. Aa 39 saniyem var. Aa ne inedin? Bug'a düştüm ben. Aa ne inedin sen? Alı. Gel. Düş. Al. Ne zaman bug'a düşmüştüm oğlum? Reddi 30 adı işin əmiz yok. Şşş, alma yerler. Şşş, aa dayan, dayan. Hə, nə şey, şilimim qalıb, nə şey, hamısı yarım çıxı, yarım çıxı edilir. Pikada yanına getirir ya. Hə, ay. Bunu getməyə yada bax. Kadar arkada kaldı. Valla ihtiyatlı ol. De gedəri bura. Sola dönəz. Nice. Görsən orada evləri. Bir şey şey eləmirəm. Dağın başında. Yo yo dağın başında evlər var. Düz gel görürsün. Düz gel ama. Hı hı. Biraz sol, sağ elə. Nice. Gir içeri. Hə, dön sağa. Deyil burada. Hə, dön sağa. Gel. Dağa sağa dön. Hə, qala burada. Hə, traktor. Traktor. Gördün? Hə. Al orada deyil, əslində.
Brandı mısın ha? Yox, xəritədə bax, işarə qoymuşam. De, dağın üstündə də şey, dağın üstündə sonra çıxmaq lazımdır. Birinci gedək bura. Saxla bir yerdə. Çox pis şeydir, sən suranda məndə. Struzu tapdım. Ay, bronjet tapsan xəbər elə. Yaxşı. Bronjetdən şey, şilim. Heç biri yoxdur. Mədim pəncərdən tutmalı. Burada ikinci level şilim var. Ha, gəl. Maşın gəlir. Maşın gəlir? Hə. İstiqamət. Təxmin sağ tərəfdən işdir. Burada şey var ha. Gəl. Səs gəldi, getdi. Ama biləm gəlir. Yanımızdan keçdilər. Yəqin. Düz tutacaq var burada. Var mı? Heç nə yoxdur. Çox gedməliyik. Uy. Da zırt zırt quruq verir ancaq. Özə məndə də mindir, ya. O şey it üçündək. Səndə nədir? M24? Hmm. Heç olsa birimizdə M24 var. Gövermişsən sən işte. Yox, niyə ki? Maşın götür, gəl gedə bu kilsəyə. Görürsən də kilsən, hə? Gəl, gəl, gəl. Dayan. Ki sən tez lootlamaq lazımdır. Davam. Ki avtomata susturucu lazım deyilsə? Yox. Avtomata susturucum var. Allah razı olsun. Başına vurdum. Yıxdım, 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 yıxdım. Gördüm. Taş deyil ha. Uy, böyle qorxdum ha. Can basım, can basım özümü, tələsmə. Tələsmə. Canma bax. Öldürdün? Hə, bunu dirildirdi. Bizim de öldürdü. Hə. Şey. 6x götürdüm. Yaxşı qutardıq. Kar götürəm. 6x götür. Şeylə, gəl bundan şey götür. Üçüncü level çanta. Yerim yoxdur. De bunda. Mən olduğum yer. Şey yoxdur ya. Nə? Nə bu? Nə idi o? Branjletim. Bunun yoxudur ya. Karı da götürdünüz. Karı götürdüm abi. Sturuzu da sen götürdün. Sturuzu yoxdur mu? Ha onda var. Üblü. De buradadır. Maşın arxasındadır. Şeydir, botdur, bot. Yəni şey eləmir. Heyecanlar. Gör. Yıxılsın. Yıxılmam. Mən planım yoxdur. Getməli ya. Gözlə, heç səyim yoxdur. Sturuzun artıq görmüşdün sən. Sturuzun götür. Götür da xiyyə. Deyəm mən. Branjeti yoxdur. Quruq gəllə. Dedim. Ola heç mənim gəl var ki. Bu nədir? O nədir? Papağı zadı var idi onların ki. Bu ikinci level papağı vardı, götürdüm. Quruq gəldi, tez ol. Gəl. Oy bile gəl. Gəl, gəl, gəl. Onlar baka düşdü. Davay, davay. Ola, keçmə də. Allah nətə keçmə, görmürsən mən gəllə. Nətər saxlayım, üç diyan diyan kimi diyan bıraq. Mən can yiyim sonra gedə, yoxsa? Hə, can yiyim. Öləcəksən.
Tamam, kestim. Ha, Çağıran sen sakın. vurursan. Yok sen. Buralarda bir yeri saklayın, De burada binanın saklayın. yanında saklayayım. Canlıya gidelim. Ay bu ne kadar gitmeli yiyelim. Şey adrenalin lazım sana ha? Varım değil bir tane. Ha bir tane, iki tane de bende var. Canım var. İki tane de bende var. Canın? Ha varım. Canın? Yo yo şey adrenalin. Canın ne senin? 5 tane zam var. Ha şey alt tane bende de. Gittik. Maşan yiyorsun ha? Gözle. Tərpənmə sən canım. Geldim. Sana bayağı la hırç herhalde de ezanda. Daha eriyeceydi Allah. Bitme öldür. Ne sene kadar öldün sen? 4 nefer. 5 tane öldüm. 2 nefer. 7 nefer var lan. Babamızdan tam vur. Ha? Ne kadar kaldı? Piyada düşer. Düş piyada yedim. Düş piyada yedim. Tresme tresme. Ha. Görsen prosesi yerinde elə çağışma atasan. Girək quruğa atarıq. Burada şey var ki lan. Gel bura. Bir de düşür qabağa. Her şey var ha. Götürdüm. Buranı gelirdim. Üçüncü, aa, deyin, qabaqda nəsə şey yok. Ha, gəl, görmədim heç. Şey, MK'sı niyə götürmədin, sniper? Neyə, kimin için yerine M24 var. Ha, doğrudan. MK kardan da görürsən güclüdür, yox zayıf. Hələ 170. Sol tarafımda səs çağırma. Ben bilim. İhtiyatlı. Elbirim adam dalı, oturmuş. İhtiyatlı ol. Mən də onu deyəcəm. O bizim evlərdə adam olsun. Tüm solumuzdan atırlar. Çox pis yer deyə baba. Ha, evin içində adam var. 120-dəki bu evi. Tələsin, tələsin. Kuru verəcək onlara. Ha, gördüm. Gizlən onu. Gizlənirsə yoxsa bıraq. Evet. Deyən gözlə gəlsin, kuru kısın. Birinci mərtəbədə. İki də de adam var. İki də gördüm. Arkamız gelecek. Onlar bizi görecekler. Onlar bizim arkamızdan gelecekler. Deyecekler. 110 tarafından evet. Sağdan kaçırlar. Solda ne? Ben tarafı geldiler. Sen tarafı şey edin. Şeyde kuruğa girdiler. Sen orada kalmışsın. Kadar. Mən indi vurub öldürəcək təkəm. Qorxuram da arxamızdan qorxuram. Hala onlar da elə birbirin içindən çıxdılar. Gəl qurğun içinə. Dedi gör. Düz yanımdadır. Kisə. Ala gördüm, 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 gördüm. Vurdum bir dəfə. Sağa açıldı. Görürüm sağa açılan. Soldaşına bak. Uf, köşek. Gel soldaş. Hadi gel, sen üstüne gel. Dedi sen arkava getir. Tamam, buyurun, tamam. İkisi de öldü. Ha, ha. Köşek, köşek. Evdekiler deydi, onlara sonra ha, ha, evdekiler. Şey, çiğe çiğe kalmış. Ha. Bildim, gözde. Tələsmə. Neyi var bunun? Emirim doğru var, götürüm. Götür, götür, teslim. Götürdük.
bu heç. Bun şeydir. Cırılmış şilem var. 3-cü leveldə amma. Çox cırılı. Hə, yarısını zandır. O bir sən bilmədin. Baxmamışam. Oyuna belə baxıram yabancı. Ay bile şey götürmədim ağızlıq. Gəyim götürüm. Tez olur, sən də tez olur. Çiçeğe kalmış da. Hə, sən gəd obrisin loot da. O istəmirəm, elim. Görə ağızlığı var şey. Yox, ağızlığı yoxdur. Sən mən tərəfə bir yerə gedəcəm. Gəl. Qəşən öldü. O, bu yenə kesmədi bu, tutulmadı. Dey orada vurdum, ağacın yanında. Altı, AVM var götürdüm. Götür. Ağızlıq zadı yoxdur. Bilir, ola, dəm bilir, çizdiriyə mən deyəm. Sturuzunu götürürüm. Səndi yoxsa sturuzu? Mən götürdüm onu. Gedməliyik yavaş yavaş. Təpəlikdə ya, hələ ki üstünlüyü bizdədir. Sağda drop var. 215-də. Bunlar harada ola bilərlər, hə? Hə, bilir. Ev var da, yoxdur. Quşdur deyir. Yəqin ki, qabaqda ağaclıqda olacaqlar. Adrenalini vururam. Dedə görürəm. 145-də qaçırlar. 145-dən. Dənizin düz qırağında. Maşın olan yer tərəfdə. Deyə burada da. Başından qoydu. Görmürəm onu. Düz ağacın 155-də ağacın yanında. Hə, gördüm. Öldür onu. Görürəm lan. Ola buna yer deyə düşmüşəm. Deyə gedir. Valla görəm mən onun üçün. Ağaclığın içindədir. Dedi, de çıxdı. Qaldıq. Mən gördüm, bobster keçir. Harı keçir? Dedi, şeyə keçdi, 170 tərəfə ağaclığı. 170-dir, 180-dir. Qabağa gedməyi. Gəlim, gəlim, qabağa gedim. Sö, kruğun içindəyik. Deyə görürəm, görürəm, görürəm. Çıxardı, başını salır. Deyə uzan, ağacın yanına gir. 165 taş ağac. Tək ağac var. Mən tərəfdən görsən mi? Görsən mi, hə? Mən tərəfdən görsən. Keçdi onun arxasına. Deyəm, mən də soldan gəl. Bildin arada, 160. Mən də 160 isə. Hər aş eləsə öldürəcək. Deyəm, mən oraya şey atıram, qumbara. Gözlə. Attım. Mən də şey attım, molotov attım. Heç yer çatmadım. Mən ki də yer çatmadım. O, təpənin aşağısında olacaq, 100%. Uğraşlayaq? Yox, yox. Dedə görürəm. Yanından keçdi. Görürəm, görürəm. Vurdum bir dəfə. Vurmaq istəyir. Qəşək. Qəşək. Başından. Ha, fikrini dağıtdım o danqı. Hə. O səni vururdu, onun götü pulunu çıxmışdı. Hə, hə, hə. Qəşək, bomba çıxmışdı. Avimdən istifadə eləməyə qismət olmadı. Siz də əziz izləyicilər, çoxlu like vurun, paylaşın, mütləq komment yazın hansı oyunu istəyirsiniz, yəni necə oynamağımızı istəyirsiniz. Sizə sağ olun, salamat qalın, hələlik.